Damla Neşriyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 57, sual 11. Bu sualımız şifrəli əməllər bölməsinə aiddir. 1-ci əməlimizə bizə 4 ədəd toplanan verilmişdir. Bu toplananların cəmi 18-ə bərabərdir, amma toplananların hər biri məhçuldur. Daha sonra aşağıda bu toplananlarla bağlı bir sıra açıqlamalar verilmişdir. Məsələn, göstərilir ki, bu iki məhçul toplananın cəmi 9-a bərabərdir. Yəni, qeyd edirik ki, burada 9 ədədi var. Yəni, bu iki toplananın cəmi 9-dur. Daha sonra aşağıda iki eyni şəkil verilir və bu şəkillərin cəmi 8-ə bərabər olaraq göstərilib. Əgər şəkillər eynidirsə, bu şəkillərin yerini yazılsa ədədlər də eyni ədəd olmalıdır. Yəni, 4 üstəgəl 4 əməlini yerinə yetirib 8 ədədini cəm olaraq almalıyıq. Bu şəkillərin hər biri 4 ədədini ifadə edir. Deməli, bu şəkildən yuxarıda da olduğuna görə buraya da 4 ədədini yazırıq. Artıq bizim 3 toplananımız məlum oldu. Yəni 2 toplananın cəmi 9-dur, 1 toplananımız 4-dür. Məlum toplananların cəmini tapırıq. 9 üstəgəl 4 bərabərdir 13-ə. Deməli, bizim yalnız bir məhsul toplananımız qaldı və bunu tapmaq üçün biz cəmdən, yəni 18-dən 13-ü çıxırıq. 18 çıx 13 bərabərdir 8 çıx 3 5, 1 çıx 1 0. Deməli, bu məhsul toplananımız da 5-ə bərabərdir. İndi toplama əməlimizi yerinə yetirək. 4 üstə gəl 5 üstə gəl 9 bərabərdir 4 üstə gəl 5 9 9 üstə gəl 9 bərabərdir 18-ə. Bizdən soruşulan tapdığımız bu şəklin ifadə etdiyi ədəd olduğuna görə və bu ədədin yerinə 5 ədədini yazdığımıza görə sual bərabərdir 5. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.